29 oktyabr 2020-ci il, Vətən müharibəsinin 33-cü günü. Ötən ilin bu günü də təcavüzkar düşmən öz xain təxribatlarından əl çəkmədi. Müzəffər ordumuz qarşısında tab gətirə bilməyən düşmən silah, sursat və hərbi texnikalarını döyüş meydanında qoyaraq qaçır, vəziyyətdən çıxış yolu kimi xüsusən cəbhə bölgəsinə yaxın yerləşən rayon və kəndlərimizi durmadan raket atəşinə məruz qoyaraq məğlubiyyətlərinin acısını günahsız dinç sakinlərin həyatına son qoyur. Gecə ərzində döyüş əməliyyatları əsasən cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam etmişdir. Həmin gün cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 2 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 14 ədəd müxtəlif tipli topu, bir neçə dayaq məntəqəsi və 6 ədəd avtomobil texnikası məhv edilmişdir. Müharibənin 33-cü günü Azərbaycan Müdafiə Nazirliyi Qubadlı rayonunun işğaldan azad olunan Qiyaslı və Sarıyataq kəndlərinin video görüntüsünü yayımlamışdır. Həmin gün səhər saatlarında Ermənistan silahlı qüvvələri Goranboy və Tərtər rayonlarının ərazisini artilleri atəşinə tutdu. Günorta saatlarında Azərbaycan tərəfi Qazax-Tovuz istiqamətində humanitar koridorunu açaraq 30-a yaxın hərbçinin meytini və 2 mülki şəxsi Ermənistana təhvil vermişdir. 29 oktyabr tarixində cəbhənin Qubadlı istiqamətində Azərbaycan ordusunun mövqeylərinə aviazərbələr endirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinin 2 Su-25 hücum təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilmişdir. Axşam saatlarında Ermənistan silahlı qüvvələrinin Goranboy rayonunu bir daha müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutması nəticəsində rayonun Tapqaraqoyunlu kəndində fərdi yaşayış evinə mərmi düşməsi səbəbindən 1967-ci il təvəllüdlü Ziyadova Flora Qaraşqızı həlak olmuş, yaşayış evinə isə ciddi ziyan dəymişdir. Ötən ilin bu günü Azərbaycan Respublikasının prezidenti İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında fərman verdi. Fərmana əsasən, bu ərazilərdə yerləşən hər bir bölgə üçün müvəqqəti komendant təyin edildi. Müharibə cinayətlərinin sayını günü-gündən artıran mənfur düşmən gec-tez öz məğlubiyyəti ilə barışmalı olacaqdı. Həmin gün isə çox uzaqda deyildi. Belə ki, hər keçən gün uçuruma doğru irəliyən təcavüzkar Ermənistan ordusunu qarşıda hələ daha ağrılı 11 gün gözləyirdi. Elza Hacıyeva, Nurlan Məlikzadə, 2 Sahil TV.